İndi istəyirəm ki sizə İqtisad Universiteti ümumi tələbələri hara göndərir? Təkcə bizim fakültə yox da, bizə əmir gəlib ki kim hara düşür. Onları oxumaq istəyirəm. Yəqin ki sizə maraqlı olar da. Çünki bizə ikinci, üçüncü kursdan maraqlı idi ki görəsən biz praktikaya hara düşəcəyik, hara göndərəcəklər bizi. Bizə ilin əvvəlində belə bir şey dedilər ki, istəyirsinizsə özünüz haradasa işləyirsinizsə ixtisasa uyğun ama mütləq. Oradan bir sənəd gətirə bilərsiniz, elə işlədiyiniz yerdə də praktikanı keçə bilərsiniz. Ya da ki, bizim göndərdiyimiz yerlərə, biz hara göndəriksə, orada 3 ay müddətində təcrübəni keçəcəksiniz. Bayaq praktika dedim, əslində təcrübədə o ağız vərdişidir. Bir çox qrup yoldaşlarım ya, tanış uşaqlar öz işlədiyi yerlərdən elə sənəd gətirdilər, orada davam eləyəcəklər, keçəcəklər təcrübələrini. Amma mən və mənim kimi bir neçələrdə işlədiyimiz yer olmadığına görə elə onların göndərdiyi yerlərə gedirik. İndi ümumi fakültələri oxuyacağım. Çox oxumayacağım, çünki çox oxusam çox uzundur. Hərəsindən 1-2 yer deyəcəm, belə ümumi bir anlayışınız olsun ki, hara göndərir bu İqtisad Universiteti. Məsələn, maliyyə ixtisası. Assığorta ASC. Azərbaycan Respublikası Kiçik və Orta Biznesin İnkişafı Agentliyi, Hacıoğlu MMC, Mega Sığorta, Unibank. Unibanka da göndərdilər, yəni maliyyə ixtisasıdırsa bank olmalıdır da, olmazsa olmaz. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi, Çekaz MMC, VIP Life şirkəti, Abşeron Logistika. VIP Life. Hacıqabul Dövlət Aqrar İnkişaf Mərkəzi. Maliyyə elə bir ixtisasdır ki, onu hər yerə göndərə bilərlər. Mühasibat uçudu və auditə keçirik indi. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi Şəmkir Regional Mədəniyyət İdarəsi. Bu yəqin rayonda yaşayan uşaqlar üçündür də, yoxsa şəhərdən Şəmkirə göndərməzlər. Azərbaycan Respublikası Təhsil İnstitutunun Maliyyə Şöbəsi. Azərbaycan Respublikası Kənd Təsərrüfatı Nazirliyinin Salyan. Bu niyə rayonlara keçdim? Azərbaycan Dəmir Yolları Qafalı Səhmdar Cəmiyyəti, Azərbaycan Respublikası Ədliyyə Nazirliyi, Azərbaycan Milli Elmlər Akademiyasının Təbiət Tarix Müzeyinin mühasibatlığı. Of, bura düşərdim, heç açmən. Akademiyaya getmək istəyirəm, niyəsə. Mənim sonum akademiyadır, bu qız akademik olacaq. Ondan sonra Veysaloğlu, MMC, Grant, Tordon, nəsə bunu bilmədim. Sokara belə düşən var ya. Sokara da düşürlər. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi, Bakı Şəhər Gənclər və İdman Baş İdarəsi. Belə yerlər var, bizi niyə bura? Şans işi yəni. Mühasibat çoxda olduğu üçün bəlkə də. Mühasibatlıqda hər yerdə lazım olaraq, hər şirkətdə idarədə. Azərbaycan Respublikası Dövlət Şəhər Salma və Arxitektura Komitəsi, Damla Trans Servis, Bakı Çınar Soyducuları. Bizim bir Çınar soyduğumuz var. Sattıq getdi. Elə bir soyducu markası var. Hə. Çınar da köhnə çox çınardır. O balaca var ya, qıraqlarında yazılır Çınar soyducular. Çox köhnədir onlar və keyfiyyətli olduğunu düşünürəm. Bəlkə bizdə bir 20 il işlədi. Riyazət və statistika kafedrasına keçirik. Everton firması. Retro Hording. Holding. Retro Holding. Hording. Hording. Hortlayan. Hortlayan retro. İqtisadiyyatın tənzimlənməsi. İqtisadiyyat ixtisası. One Vision Business Solutions. Müəssisəsi. Business Solutions. Business nə olur? Cem Yılmaz'ın business. Business. Azərbaycan Respublikası Dövlət Statistika Komitəsi. Oğlum, böylə yerlər var. Bizi niyə oraya göndərməyiblər? Statistika ixtisası ediyəsən, hə? Oxuduğum ona görə yəqin oralara düşürlər. Yox, iqtisadiyyatdır bu. Azər Terminal Servis, Cahan Holding. Cahan Holding'də işləmişəm, bir təcrübəm var. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi 5 nömrəli xüsusi təyinatlı yol istismarı MMC. Ney? MMC. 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 Bakı Gəmir Qayırma Zavodu, Muğam Bank, Grafika MMC, Bolluq LTD Məhdud Məsuliyyətli Cəmiyyət. Beynəlxalq İqtisadiyyat Kafedrasına keçirik. Dünya İqtisadiyyatı. Hadi bakalım. Azərbaycan Respublikası Sahibkarlar Təşkilatları Milli Konfederasiyası, Norum Açıq Səhmdar Cəmiyyəti, Nəzəri və Praktiki İqtisadiyyat, Sənayenin Təşkili və İdarə Olunması İxtisası, Göndərirlər deməli, Sənaye olduğuna görə Suraxanı Maşın Qayırma Zavodu, Damla Mebel, Aurora Məhdud Məsuliyyətli Cəmiyyət, Global Marketing Agency MMC. Agency nədir? MMC nədir? Yanında MMC var da, neyiniyim? Glass House Məhdud Məsuliyyətli Cəmiyyəti. Hər dəfə ona Məhdud Məsuliyyətli Cəmiyyət demirəm. MMC deyək keçək də. Bilin ki, bilir də yəni. Bilin ki, yəni mən bunu açışım bilirəm əslində.
Polimer sənaye parkı, al market, al Ay, market ne? Nedir? Al markətə göndəriblər. Hadi canım. Yuh. Amma sənaye ixtisasıdır da, yəni. Yəqin ki, sənayədə market var. Şimdi marketdə aşağılamırıq, amma tələbələrin gözləntisi biraz yüksək olur da. Təcrübə keçməyə daha yaxşı yerlərə getmək istəyirlər. Biznesin idarə etmə kafedrası. Bizim. Biznes. Deməli, hara göndərirlər bizi? B. Design MMC. Optimal Elektronika. Perifilm MMC. Maraqlı. Ram X şirkəti. Polimer Sənaye Parkı. Ice Design MMC. Höfsan Quşçuluq. Bunu bilirəm ki, bu mənim qrup yoldaşımın babasının zavodudur. Özü orada işləyir deyə, ora saldırıb öz adında. Yəni, oradan sənə də aparıb. Azər Şarab. Bunların çoxu, ümumiyyətlə, bir şey deyim ki, universitetin göndərdiyi yer deyil. Başda dedimi, kim istəsə işlədiyi yerdən sənət gətirir, orada da keçir təcrübəsin. Yəni, bunun hamısı universitetin göndərdiyi yer rəsmən... Çaş çəkərdim, sən üzümü öyle bir kameranı da buradan ora qoyardım. Bunun hamısı universitetin göndərdiyi yer deyil. Amma ümumi olaraq bilə bilərsiniz də, yəni biznesin idarə edilməsi aralarda təcrübə keçə bilər. Ast Air MMC, Kredit Evi, Baku Electronics, Neft Frame MMC, AYM Azərbaycan, BTB MMC, Azel Audit MMC. Bu bizimkidir, bizə universitet göndərib. RSM Azərbaycan MMC. Bunu da universitetin göndərdiyidir. Bura haradasa bir 7-8 tələbə göndərilib. Biznesin idarə edilməsi kafedrası marketing ixtisası hara gedir? Starex MMC. İrəli İctimai Birliyinin İrəli Media Mərkəzi. Digital Service. Blue Planet Distribution MMC. Yalnız da ingilis dilinin anasının ağladan bir qızı olduğuna görə çalışıram ki ingilis dilin. Dışışam, bışın deyim. Management kafedrası üzrə. Management hara gedir? Ən maraqlı kafedra biznesin. Özümün güt deyə demirəm, amma biznesin idarə edilməsində maraqlı yerlərə göndərilə bilir, rəngli, əyrəcəli. Management də maraqlı. Görə, hara düşürlər? Azər Işıq, Azər Elektro... Nə? Azər Elektromaş. Azər Elektromaş. ASC-dir bu da, Açıq Səhmiyyət Cəmiyyəti. Açıq Səhmdar Cəmiyyəti. Özünü güzə salma. Muğam Bank, Garage Parking, Crystal Plus Qapalı Səhmdar Cəmiyyəti, Rahatlığın Məkanı MMC, Faktor Qrup S, Ticarət və Gömrük İşinin Təşkili, Bank BTB, Bakı Çınar Soyuducuları, bura bu fakültəni göndəriblər, Bakı Tikiş Evi, İqtisadiyyat, nə? İqtisadiyyat demişdim, bax, hə, Rus dilində, Maliyyə ixtisası Rus dilində, nə fərqi var ki, görək, Rus sektorun bizdən fərqli maraqlı yerləri göndərirlər, saçlarımı yolaram. Simurg MMC, Mono Az MMC, The Crown Hotel MMC, Sinam MMC, Azərbaycan Respublikası Bakı Şəhər İcra Hakimiyyəti MTK Departmenti, Lancet Cərrahlıq Klinikası MMC, Paşa Bank, Golden Lion. Görsən, Rus sektorunu bizdən daha qəşən yerlərə göndərirlər. Ay, seçkidik. Bu nəzərə alın, əziz tələbələr. Bir qədər dedi əziz körpələr. Çox pis oldum, qəlbim qırıldı. Oraya kaçıldım mən ya. Pardon, Instagramda mesajlarımı yoxluyordum. Baxıram, görüm, yenə oxumağa dəyər nəsə var. Eyni ixtisaslarda indi keçməyən Rus sektorunu. Rus sektorunu oxumuram, çünki hirsləndim. Onsuz da Rus sektorlar mənim videoma baxmırlar.